Ali fesahat, Ali belagat, Ali keramet mevla. Namaz üçün əcir tutulması. İnsanın sağlığında yerinə yetirmədiyi ibadətlərin qəzasını öləndən sonra etmək üçün bir nəfəri əcir edə bilərlər. Yəni, həmin ibadətləri yerinə yetirmək üçün ona muzd verə bilərlər. Əgər bir kəs muzd almadan yerinə yetirsə, səhihdir. İnsan bəzi müstəhəb işlər üçün Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm və imamların qəbrini ziyarət etmək kimi diri şəxsin tərəfindən əcir oluna bilər. Həmçin, hər hansı müstəhəb işi görüb savabını ölən adamları yaxud diri adamları üçün hədiyyə edə bilər. Meyyitin qəza namazları üçün əcir olan şəxs ya müctihid olmalıdır, ya da namazı təqlid üzündən səhih tərzdə qıla bilməlidir, yaxud da ehtiyata əməl etməlidir. Əcir tutulan şəxs niyyət etdiyi vaxt onu müəyyənləşdirməlidir. Onun meyyitin adını bilməsi lazım deyil. Əgər məni əcir edən şəxs tərəfindən namaz qılıram deyə niyyət etsə, kifayətdir. Əcir tutulan şəxs özünü meyyitin yerinə fərz etməli, ibadətlərinin qəzasını onun əvəzindən yerinə yetirməlidir. Əgər müəyyən bir əməli yerinə yetirib savabını meyyitə hədiyyə etsə, kifayət deyildir. Elə bir kəsi əcir tutmalıdırlar ki, namazı səhih tərzdə oxumasına xatircəm olsunlar. Amma o namazı qılandan sonra səhih qılıb qılmamasında şək getsə, eybi yoxdur. Meyyitin namazları üçün başqasını əcir tutan bir şəxs, onun müəyyən bir əməli yerinə yetirmədiyini, yaxud batil yerinə yetirdiyini bilsə, yenidən əcir tutmalıdır. Əcir tutduğu şəxsin hər hansı əməli yerinə yetirib yetirməməsində şək getsə, hətta yerinə yetirmişəm desə, o əməllər üçün yenidən əcir tutulmalıdır. Amma yerinə yetirdiyi əməlin səhih olub olmamasında şək getsə, yenidən əcir tutmaq lazım deyil. Müəyyən üzrü olan, məsələn, təyəmmümlə yaxud oturan yerdə namaz qılan şəxsi, hətta meyyitdən də elə həmin tərzə qəza olunmuşsa da, meyyitin namazları üçün əcir tutmaq olmaz. Qadın kişi üçün, kişi də qadın üçün əcir ola bilər. Namazı ucadan yaxud astadan qılmaqda isə öz vəzifəsini əməl etməlidir. Əgər meyyitin qəza namazlarının tərtibi məlum olsa, tərtiblə qılınmalıdır. Əks halda isə tərtibə riayət etmək lazım deyil. Amma bir günün zöhr və əsr, yaxud məğrib və işa namazlarında tərtibə riayət etmək lazımdır. Əgər əcir tutulan şəxs ilə müstəhəb əməllərin nə qədər yerinə yetirəcəyi barədə şərt etməsələr, onun müstəhəbbatını adi qaydada olduğu qədər yerinə yetirməlidir. Əgər insan bir neçə nəfəri meyyitin qəza namazını qılmaq üçün əcir tutsa, onların hər biri üçün müəyyən vaxt ayrılmalıdır. Məsələn, əgər onlardan biri ilə sübdən zöhrə qədər qəza namazını qılmağı qərara alsalar, digəri ilə zöhrdən axşama qədər qılmasını qərarlaşmalıdırlar. Həmçin, hər dəfə başladığı namazı müəyyən etməlidir. Məsələn, qərara almalıdır ki, birinci qılacağı namaz sübh, yaxud zöhr və ya əsr namazı olsun. Habelə onlarla qərarlaşmalıdırlar ki, hər dəfə bir günlük namazı tamam etsin. Əgər yarımçıq saxlasa, onu hesaba almasın və sonrakı dəfə bir gecə gündüzün namazını yenidən qılsın. Əgər bir kəs meyyitin bir ildəki namazlarını qılmaq üçün əcir olunsa və il tamam olmamışdan əvvəl ölsə, ehtiyat vacib budur ki, yerinə yetirmədiyini bildikləri yaxud ehtimal verdikləri namazlar üçün başqa bir şəxsi əcir tutsunlar. Meyyitin namazları üçün əcir tutulan kəs onun namazlarını qurtarmamışdan qabaq ölsə və muzdun hamısını almış olsa, bu halda namazların hamısını onun özünün qılmasını şərt etmiş olsalar, qılmadığı namazların muzdunu onun malından alıb meyyitin qəyyumuna verməlidirlər. Məsələn, əgər onların yarısını qılmış olsa, aldığı pulun yarısını onun malından alıb meyyitin qəyyumuna verməlidirlər. Amma bunu şərt etməmiş olsalar, vərəsələri onun malından əcir tutmalıdırlar. Əgər malı olmasa, vərəsələrinə heç nə vacib deyil. Amma daha yaxşı olar ki, meyyitin borcunu versinlər. Əgər əcir tutulan şəxs meyyitin namazlarını qılıb, qurtarmamışdan qabaq ölsə və özünün də qəza namazı olsa, onda əcir tutulduğu namazlar üçün onun malından başqasını əcir etməlidirlər. Əgər artıq qılsa,
bu halda onun bütün namazları üçün əcir tutulmasını vəsiyyət etmiş olsa və vərəsələri də icazə versələr, bütün namazları üçün əcir tutulmalıdır. Yox, əgər icazə verməsələr, malının üçdə birindən namazlarına sərf etməlidirlər.